Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün də Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan da istifadə etməklə Suxa Ərzində atəşkəs rejiminə 36 dəfə pozub. Müdafiə Nazirliyindən verilən məlumatda Ermənistan Respublikası Bert rayonunun Mosaqıx və Çinari kəndlərində yerləşən mövqələrdən, Tovuz rayonunun Ağdam və Koxanəbi kəndlərində yerləşən mövqələrimizin atəşə tutulduğu bildirilib. Həmçinin Tərtər rayonunun işğal altında olan Göyarx, Ağdam rayonunun Yusifcanlı Mərzili, Xocavənd rayonunun Kropatkino, Füzuli rayonunun Aşağı Veysəlli, Qaraxanbəyli, Horadis, Cəbrail rayonunun Nüzgar və Mehdili kəndləri yaxınlığında, həmçinin Tərtər, Ağdam, Xocavənd və Füzuli rayonları ərazisindəki adsız yüksəkliklərdə yerləşən mövqələrdən də ordumuzun mövqələri atəşə tutulub. Bugün Azərbaycan Respublikasında koronavirus infeksiyasına 279 yeni yoluxma faktı qeydə alınıb. 592 nəfər isə müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 6 nəfərin isə vəfat etdiyi bildirilib. Xatırladaq ki, indiyədə ölkədə ümumilikdə 32.157 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 26.474 nəfər müalicə olunaraq sağalıb, 454 nəfər isə vəfat edib. Aktiv xəstə sayı isə 5.229 nəfərdir. Son sutka ərzində yeni yoluxmalarının müəyyənləşdirilməsi ilə əlaqədar 7.283, ötən müddət ərzində isə ümumilikdə 732.236 test aparılıb. Azərbaycan Xalq Cəbhəsi Partiyası Qaradağ rayon şöbəsinin sədri Elnur Cabbarlı və partiyanın Abşeron rayon təşkilatının üzvü Müşfiq Quliyevin ağır ittihamlarla üzləşdikləri bildirilir. Bu barədə AXCP-dən məlumat verilib. Belə ki, bundan öncə partiya hər iki cəbhəçinin avqustun 30-da saxlanıldığı, amma talelərinin bəlli olmadığını bildirmişdi. AXCP-dən verilən yeni məlumata görə isə onların hər ikisinə Baş Prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsində Cinayət Məcəlləsinin 186.2.1-ci özgənin əmlakını qəsdən məhv etmə və ya zədələmə 233-cü İctimai qaydanın pozulması və ya 315-ci hakimiyyət nümayəndəsinə qarşı müqavimət göstərmə və ya zor tətbiq etmə maddələri ilə ittiham verilib. Həmçinin AXCP-dən verilən məlumat da qeyd olunub ki, onlar barədə həbs qəti imkan tədbirinin seçilməsi üçün Nəsimi rayon məhkəməsinə təqdimat göndərilib. Amma bu məlumatı hələlik Baş Prokurorluq və Nəsimi rayon məhkəməsində dəqiqləşdirmək mümkün olmayıb. Azərbaycan türkü bizim qardaşımızdır. Biz həmişə bunu demişik, iki dövlət bir millətik. Yəni azərbaycanlılar bizim can qardaşımızdır. Oradakı Azərbaycan türkü ilə olan bizim münasibətlərimizi yaxşı anlamaq lazımdır. Biz kədərdə, sevincdə birik və bərabərik. Bu sözləri Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar müsahibəsi zamanı səsləndirib. Azərbaycan torpaqlarının 20% 30 ildir ki, Ermənistanın işğalı altındadır, deyən Hulusi Akar, bu məsələdə azərbaycanlı qardaşların bu gündə mübarizəsində yanlarındayıq, deyə bildirdi. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.